Yardımlı rayon Horavarkənd sakinləri ölkə başçısı cənab İlham Əliyevə müraciət ünvanlayıb. Müraciətdə bildirilir, kəndin yollarının bərbad olması və qış aylarında yollardan tamamilə gediş-gəlişin dayanması, kənddə qazın olmaması kənd sakinlərinin meşələrdə ağacları qırmasına gətirib çıxardı. Kəndin tin məntəqəsi olmaması kənd sakinlərini əməlli başlı acınacaqlı hala salıb. Ətraflı reportajda. Bizim də yollarımız yoxdur. 70 yaşım var. Yollarımız yaxşı, biz maşın gedə bilmir rayonumuza. Onun qazımız yoxdur. Xahiş eləyəm Mehriban xanımla, prezidentimizdən bizə yol, qaz çəkməyi onunla xahiş eləyəm. Hansı kənddir bura? Yardım rayonunun Horavar kəndi. Horavar kəndi. Yəni 70 il ərzində bu kənddə qaz olmayıb. 70 ərzində nə yolumuz yaxşıdır, nə də qazımız yoxdur. Qonşu kətdə var, qaz 5 metr. Qonşu kətdə var, amma bizim qazımız da olmayıb. Yolumuz da bərbad gündədir. Mən Nəbiyev Səxan, Palatoğlu, Yardımlı rayonunun Horavar kəndində yaşayıram. Yaşadığımız kətdə gördüyünüz kimi yol bərbad vəziyyətdədir. Qazımız yoxdur, meşəmiz yoxdur. Qışda çox böyük əzəb çəkilir. Qalalarımızın da gələcəyi yoxdur, 100%. Sizdən xahiş edirəm, ölkə prezidenti İlham Əliyev və bizim sözümüz çatdırıb, bizi bu bəlada xilas etsin. Yolumuza, qazımıza, şəraitimizə bax, siz gördünüz ki, bu yol nə vəziyyətdədir? Bu körə vəziyyətdədir, 41-ci ildə belə bir şərait olmuyor. 1-2 devirdə hörmətli prezident hər şərait yaradır, ancaq bizim kəndin ziyalıları deyək zəifdir, hökumət məmurları zəifdir filan bizim fikirlərimizi deyirikdə çatdırmır. Xahiş edirəm siz bizim fikirlərimizi çatdırın, bizə yardım eləsin. Sizə mən xahiş edirəm bizim fikirlərimizi hörmətli prezident İlham Əliyevə çatdırın. Gözəl diaqnostika mərkəzləri dikib ona imkanı və gücü qudrət çatır. Azərbaycan qudrətli bir devlətdir, başında İlham Əliyev durur. Mən yardımlıdanam, Horavar kəndindən. Burada nə diş həkimi var, nə can həkimi var, xarabadır. Birdən təzgün qalxsa, yerində ölürsən, ürəyin part deyil. Xahiş eləyirəm, bizim tibb məntəqəsinə baxın. 41-ci illərdə tikilib o. Orada ilanlar yaşayır, cüzələr yaşayır. O nağzı ömür boyu açılmır. Xahiş eləyirəm, bizə yüngül belə bir bina çiçirsin, onun həkimi olsun filan biz təzir yardım kimi oraya gedə bilək. Sizdən xahiş edirəm, möhtərəm İlham Əliyevə çatdırın. Çünki elə şeylər bu boyda şəhərlər yaradır, kətlər yaradır, nə deyirsən yaradır. Ona bu söhbətlər çatsa bunu yerində həll edir. Ona qoymaz bir gündə qalsın, imkan verməz. Rayon Horavar kənd sakini Kərimov Kərim. Gördüyünüz kimi kəndimizin problemləri çox genişdir, əhatə edir. Problemlərdən bir neçəsini sadalayacağım siz üçün. Yolları bərbat gündədir, asfalt çəkilməyib, kəndimizin qocası, xəstəsi var. Xəstəsinə yardım yetirmək üçün rayon mərkəzindən təcili yardım gələ bilmir kəndimizə. Həmçinin qaz problemi var, qazlaşma yoxdur. 50 metrə kəndimizdən kənarda 50 metrə Əngöl kəndində qazlaşma gedib, amma hal-hazırda bizdə yoxdur. Onun nəticəsində olaraq kəndimizin yaşıllıq sahələri qırılır, meşələr qırılır. Gələcək nəsil demək olar ki, kənddə yaşamır. Biz düz deyə ömrümüzü sürüb getmişik, amma istəyirik ki, gələcək nəsil firavan yaşasın. Tibb məntəqəsi yoxdur kəndimizdə. Ona görə də istərdim ki, cənab prezidentdən xahiş edirəm ki, cənab prezidentə müraciət ünvanlayırıq ki, kəndimizə diqqət ayırsın. Gün-gündən bildiyimiz kimi, cənab prezidentin siyasəti nəticəsində dövlətimiz, ölkəmiz çiçəklənir. Həmçində ona görə bizim kəndimizə diqqət ayırsın.